Birdəfəlik ödəmə almaq üçün müraciət edənlərin sayı kifayət qədər artıb və indi bu təkliflər, sifarişlər geniş təhlil edilir. Maksimum səviyyədə şəffaflıq təmin edilməlidir. Bunu Azərbaycan Prezidenti İlham Əliyev, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və İqtisadiyyat Naziri Mikail Cabarovun iştirakı ilə video bağlantı formatında keçirdiyi iclasda çıxışı zamanı deyib. Dövlət başçısı qeyd edib ki, az təminatlı ailələrin problemləri daha geniş şəkildə həll edilməlidir. Bu günə qədər nəzərdə tuturduq ki, karantin rejimi aprelin 20-sinə kimi davam edəcək, ancaq indi uzadılacaq. İlkin mərhələdə nəzərdə tutulurdu ki, 200 min insan dövlətdən 190 manat yardım alacaq. Mən hesab edirəm ki, ümumi vəziyyəti nəzərə alaraq və insanların sosial müdafiəsini gücləndirmək məqsədi ilə bu kateqoriya aid olan insanların sayını biraz 600 minə çatdırmalıyıq. Yəni, 200 min əvəzinə 600 min insana dövlət 2 ay ərzində hər ay 190 manat vəsait verməlidir. Bu, kateqoriya aid insanlar az təminatlı təbəqənin nümayəndələri olmalıdır.